İfo Xəbər kanalımıza hoş gəlmisiniz. Erməni vandalizmçiləri kanalımızı şikayət edir. Hər kəsdən kanalımıza abunə olmağı, videonu bəyənib müzakirələr bölməsində böyük hərflərlə Qarabağ Azərbaycandır yazmağınızı xahiş edirik. Öncədən hər kəsə təşəkkürlər. Rusiya Dövlət Dumasının Şurası bazar ertəsi fevralın 14-də Ukraynanın Donbas regionunda qurulmuş iki qondarma respublikanın tanınmasına dair daha əvvəl təqdim edilmiş qətnamə layihəsini müzakirəyə çıxarılması məsələsinə baxacaq. Bu haqda Dövlət Dumasının spikeri Vyacheslav Volodin özünün Telegram kanalında bildirib. Onun bildirdiyinə görə deputatlar həmin respublikaların statusuna dair müvafiq sənədin şərh verilməsi üçün Xarici İşlər Nazirliyinə göndərilməsini həll etməyi planlaşdırır. Məsələ çox ciddidir və məsuliyyət. Söhbət bizim Dinyer və Lenir ərazisində yaşayan vətəndaşlarımızın və həmvətənlərimizin müdafiəsindən gedir, deyə Volodin yazıb. Onun sözlərinə görə fevralın 12-sində Minsk razılaşmasının imzalanmasının 7 ilə tamam olacaq. Volodin həmin respublikalara dair hazırda iki təklif olduğunu deyib. Birinci variant əsasən həmin respublikaların dərhal tanınmasına dair Prezident Putinə müraciət edilməsinə dair qətnamə layihəsinin müzakirəsi nəzərdə tutulur. Digər variant isə respublikaların tanınmasına dair layihənin şərh almaq üçün Xarici İşlər Nazirliyinə və digər dövlət strukturlarına göndərilməsini nəzərdə tutur. Biz bu məsələni fevralın 14-də Duma Şurasının iclasında müzakirə etməyi planlaşdırırıq, deyə Volodin bildirib. Xatırladaq ki, qondarma respublikaların tanınmasına dair qətnamə layihəsi Dövlət Dumasına Ukrayna tərəfində gərginliyin artması fonunda təqdim edilib. Hazırda İrəvanın əsas siyasi gündəm mövzusu Belarus prezidenti Aleksandr Lukaşenkonun bir neçə gün əvvəl Ermənistan və ermənilər barədə səsləndirdiyi aşağılayıcı fikirlər və bu ölkənin istəsə də istəməsə də Rusiya ilə Belarusun yaratdığı ittifaq dövlətinə qoşulacağına dair dedikləridir. Xatırladaq ki, Lukaşenko Kremlin qolluğunda duran telejurnalist Vladimir Solovyeva son müsahibəsində Ermənistanın ittifaq dövlətinə qoşulması perspektivi barədə deyib. Ermənistanın gedəcəyi yeri yoxdur. Elə bilirsiniz ki, onlar kiməsə lazımdılar. Onlar artıq bunu gördülər. Nikol Vovayaviç bunu gördü. Xəbər verildiyi kimi Lukaşenkonun bu sözləri iki ölkə arasında diplomatik qalmaqala səbəb olub. Belarus səfiri Ermənistan Xarici İşlər Nazirliyinə çağırıb, həmçinin Xarici İşlər Nazirliyinin sözçüsü rəsmi şəkildə Belarus prezidentinə etirazını bildirib və s. Alpaz Ermənistan mətbuatına istinadla xəbər verir ki, bu məsələ Ermənistanın Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryanın fevralın 10-da İrəvanda keçirdiyi brifinqdə də əsas mövzulardan biri olub. Hökumətin iclasından sonra jurnalistlərin qarşısına çıxan Qriqoryan hökumətin adından çıxış edərək deyib ki, Ermənistanın gündəliyində ittifaq dövlətinə qoşulmaq məsələsi yoxdur. Mənim mövqeyim belədir ki, Ermənistan suveren və demokratik dövlətdir və belə də qalmalıdır. Ardınca Qriqoryan Lukaşenkonun fikirlərinə də münasibət bildirib. O deyib ki, artıq Belarus prezidentinə cavab verilib və indidən sonra Lukaşenkonun Ermənistanın ünvanına buna bənzər fikirlərlə çıxış etməyəcəyinə ümidlidirlər. Biz diplomatik tərzə cavab veririk və ümid edirik ki, belə situasiya bir daha təkrarlanmayacaq. Əgər insident təkrarlansa, necə cavab verəcəyimiz barədə düşünəcəyik deyə bütün addımlar atılıb. Brifinqdə maraqlı məqamlar da yaşanıb. Belə ki, jurnalistlər nədən hakimiyyətin Belarus prezidentinə cavab verdiyi halda Əliyevin demarşlarına cavabsız qoyduğunu soruşublar, bu sual Qriqoryanı özündən çıxarıb. Belə bir sual verərkən Belarus və Azərbaycanla münasibətlərimizi ayırmalısınız. Əgər belə bir münasibət varsa, siz daha çox kim incidir? Sizə yaxın olan adam yoxsa münasibətlərinizin pis olduğu adam? Bununla da Qriqoryan demək istəyib ki, Belarusu Ermənistana yaxın dövlət hesab etdikləri üçün onun prezidentinin dediklərindən inciyiblər və kəskin reaksiya veriblər. Qriqoryan Rusiyanın Qarabağdakı müvəqqət hərbi kontingentinin həmin ərazidə qalması müddətinə dair suala cavab verərkən isə Rus hərbiçilərinin orada məsələ həllini tapana qədər saxlanılması istiqamətində addımlar atdıqlarını deyib. Ermənistan mətbuatında daha çox Təhlükəsizlik Şurasının katibinin ittifaq dövləti barədə dedikləri müzakirə olunmaqdadır. Qriqoryanın bu məsələnin Ermənistanın gündəliyində olmadığını söyləməsi bir çoxları tərəfindən Paşinyan hakimiyyətinin Moskvanın istəklərinin əleyhinə getməsi kimi dəyərləndirilir. Belə ki, bu mənzərəyə görə hökumət iqtisadi, siyasi, hərbi və s. strateji məsələlər baxımından Moskvadan birbaşa asılı olsa da, Rusiyanın keçmiş SSR-nin prototipi kimi yaratmaq niyyətində olduğu ittifaq dövlətinə qatılmaqdan boyun qaçırır. Separatçı rejimin başçısı Arayik Artunyanın Moskvaya səfəri 2 gündür ki, bir sıra
mülahizələrə səbəb olubdur. Yeni Sabahda danışan siyasi şərhçi Naiq Mirnin bu səfərə dair öz fikirləri var. Birincisi, Rusiya Prezidenti Vladimir Putin dediyi kimi, Qarabağda status-quo davam etdiyi separatçı rejim yeganə idarəetmə formasıdır və buna Araik Artunyan başçılıq edir. Bu reallıqdırsa, Rusiya bunu qəbul etmiş durumdadır. Ona görə də Artunyan çox rahatlıqla istədiyi zaman Moskvaya gedə bilir. Bu məsələnin birinci tərəfi. Məsələnin ikinci tərəfi, separatçı rejimin içərisində də müxtəlif maraqlara xidmət edən qruplar var və çox ciddi siyasi rəqabət mövcuddur. Bu baxımdan Araik Artunyanın hakimiyyətdə qalıb-qalmaması məsələsi də bugün müzakirə predmetlərindən biridir. Miri əlavə edib. Üçüncü məsələ, bugün Qarabağdakı sosial-iqtisadi durum acınacaqlıdır və bu yöndə zaman-zaman Rusiya müəyyən mənada qismən də olsa əhaliyə sosial yönümlü yardımlar edir. Araik Artunyanın Moskva səfərlərindən biri də Moskvadakı erməni iş adamlarının müəyyən mənada dəstəyini qazanmaq və əlbəttə ki, bir də Rusiyanın müəyyən mənada separatçı rejimi və oradakı erməni əhaliyə yardımını çoxaltmaqdan ibarətdir. Mənə elə gəlir ki, əsas məqsədlər də budur. Çünki Araik Artunyanın Qarabağla bağlı siyasi qərar verə biləcəyi durumunda olmadığını həm Rusiya, həm Azərbaycan, həm də Ermənistan bilir. Ona görə də separatçı rejimin hakimiyyəti Qarabağda mövcud olduqca, onun nəzarətində olan qanunsuz silahlı qruplar bölgədə qaldıqca, Araik Artunyan hər zaman çox rahatlıqla Moskvaya səfər edə biləcək deyə politolog yekunlaşdırıb. Zəngəzur dəhlizi üzərindən Azərbaycandan Naxçıvan Muxtar Respublikasına, oradan isə Türkiyəyə və İrana yeni xəttin çəkilişi indi artıq planlarımızdadır və mən demişdim ki, Zəngəzur dəhlizi təkcə dəmir yolu, avtomobil yolu, hava nəqliyyatı üçün deyil, eyni zamanda enerji növlərinin bu dəhliz üzərindən ixrac edilməsi ilə bağlı Zəngəzur dəhlizi öz rolunu oynayacaq və Azərbaycanın ayrılmaz hissəsi olan Naxçıvan Muxtar Respublikasını elektrik enerjisi ilə təmin etmək üçün və oradan xarici bazarlara çıxmaq üçün və Türkiyədən sonra Avropaya çıxmaq üçün yeni bir xəttimiz olacaq. Bunu Prezident İlham Əliyev Azərtaca müsahibəsində deyib. Bir xətt Gürcüstan Türkiyə üzərindən keçir və ikinci xətt oradan keçməlidir. Bunun üzərində biz işləyirik və artan ixracımız həm önəmimizi artıracaq, geosiyasi önəmimizi artıracaq, eyni zamanda bizə əlavə valyuta gətirəcək. Biz təkcə neftdən, qazdan yox, eyni zamanda elektrik enerjisindən də valyuta qazanacaq və ölkəmiz daha da firavan yaşayacaq. Ona görə bütün bu layihələr bizim planlarımızdadır. Bugünkü açılış mərasimi bir daha gücümüzü göstərir, iradəmizi göstərir. Onu göstərir ki, qarşımızda duran bütün vəzifələri biz uğurla icra edirik deyə Prezident vurğulayıb. Ermənistanın hazırki hakimiyyəti son məqsədini Rusiya hərbi bazasını ölkə ərazisindən çıxarmaq proqramına ardıcıl olaraq həyata keçirir. Bunu Ermənistan Milli Təhlükəsizlik Xidmətinin keçmiş rəhbəri David Şahnazaryan deyib. Onun fikrincə bu proqramda 4 bənd var. Qarabağın təhvil verilməsi, Azərbaycanla sərhədlərin delimitasiya və kommunikasiyaların açılması, Türkiyə ilə münasibətlərin qurulması, sərhədlərin açılması və Rusiyanın Ermənistandakı hərbi bazasından çıxarılması. Onun sözlərinə görə Ermənistanın hazırki hakimiyyəti Qarabağ məsələsinə bağlandığına əmin olduğundan birinci bəndə yerinə yetirilmiş hesab edir. Bunu dəstəkləyən bir çox amillər var. Müharibədən sonra bir dəfə də olsun hakimiyyət bəyan etmədi ki, Ermənistan Qarabağın təhlükəsizliyinin təminatçısıdır. Üstəlik onlar Qarabağın heç vaxt Azərbaycanın bir hissəsi olmayacağını açıq şəkildə söyləməkdən imtina edirlər. Şahnazaryan Ermənistan hakimiyyəti beynəlxalq tribunalarda Türkiyə əleyhinə çıxışlarını da dayandırdığını söyləyib. Onun sözlərinə görə ikinci və üçüncü məqamlar Azərbaycanla sərhədlərin delimitasiyası və kommunikasiyaların açılması, həmçinin Türkiyə ilə əlaqələrin qurulması və sərhədlərin açılması artıq müəyyən dərəcədə həyata keçirilir. Şahnazaryan qeyd edib ki, bu məsələnin həllindən sonra sonuncu prosesin Rusiya hərbi bazasının Ermənistan ərazisindən çıxarılmasının həyata keçirilməsinə başlanacaq. Xüsusilə Türkiyə ilə sərhəddə Ermənistanın Rusiya hərbi bazasına ehtiyacı olmadığına dair tezisləri fəal şəkildə yayılacaq. Rusiya hərbi bazasının burada nə etdiyi, Rus sərhədçiləri nə işlə məşğul olduğuna dair həmişə suallar olacaq. Proses çox aktiv və sürətlə gedəcək. Rusiya Belarusla birlikdə 30 min canlı qüvvə, döyüş təyyarələri və 2 S-400 zenit raket batalyonunun iştirak etdiyi hərbi təlimlərə başlayıb. Təlimlərin davam edəcəyi 10 gün ABŞ-Rusiya qarşıdurmasında ən gərgin dövr olacaq. Qərbdə Putinin təlimlər dövründə Ukraynaya müdaxilə edəcəyi fikri irəli sürülür. Bu kontekstdə baş qərargah rəisi Rusiyanın müasir hərbi doktrinasının əsasını təşkil edən hibrid müharibənin banisi hesab edilən Valeri Gerasimovun təlimləri birbaşa izləyəcəyi diqqət çəkir. Xüsusilə Rusların mümkün müdaxiləsinin hibrid müharibə üsulları ilə aparılacağı fikrinin hakim olması fonunda.
Bidenin Amerikalıları Ukraynanı tərk etməyə çağırması da gərginliyin praktiki mərhələyə keçə biləcəyi gözləntilərini artırır. Lakin yenə də Putinin birbaşa Ukraynaya müdaxiləsi versiyası olduqca zəifdir. Hərbi müdaxilə ABŞ-la qarşı durmada Fransa və Almanya üzərindən Avropa cəbhəsinin ən azından anti-Rusiya koalisiyasının qoşulmasının qarşısını almaq siyasətinə uyğun deyil. Rusiyanın təlim adı ilə hərbi müstəvidə iki hədəfi görünür. Ukraynanın mühasirəsini daraldır, Şərqi Avropa cəbhəsini əlaqə qüvvələrlə gücləndirir. Və bölgəyə əlavə qüvvələrin cəmlənməsi daha çox siyasi müstəvidə güc nümayişinə bənzəyir. Hədəf Avropaya anti-Rusiya cəbhəsində yer almaması üçün dəyənək göstərməkdir. Macronun Moskva səfəri, eləcə də Scholz'un sərgilədiyi mövqi Putinin marağına uyğundur. Lakin Bidenin gedişləri fonunda risklər hələ də qalır. Bugün ABŞ prezidenti Fransa və Almaniyada daxil olmaqla Avropa liderləri ilə Rusiya məsələsini müzakirə edəcək. Vaşinqton Avropanı Rusiya qarşı cəbhədə birləşdirmək üçün əlindən gələni edir. Xüsusilə Vaşinqtonun Avropanın əsas gətirdiyi Rus qazından asılılıq məsələsinin həlli üçün hərəkətə keçməsi fonunda Biden Avropalı liderlərə qarşı daha israrlı ola bilər.